10 milyon mən həqiqət bildiyimə yoxdursa, mən həqiqət bildiyimdən geri duran deyil. Bunların at oynatdığı vaxtı iddiamlarım oldu. Özü ciddi iddiamlarım oldu. 98-ci ildə Ramiz Mehdiyev və onun yeznəsini haqqında dələduzluqda iddiam edib, mətbuat konferansı keçirmiş. Amma bu manşetə çıxarılıb. Mən prezidenti zəif saymıram. Sadəcə, mən prezidentin üz-üzə gəldiyi qüvvəni görürüm. Bunların dəstələri solunmalıdır. Bunların hesabına varidat toplanmışların həmin o varidat əlindən almalıdır. Əmin deyiləm ki, Müdafiə Naziri istənilən vaxtı Rusiyanın tapşırığını yerinə yetirib çözdüyü şeydə. Bugünün özündə də icra başçılarının 90% Ramiz Mehdiyevin kadrları. Mən bugün qətiyyətlə deyirəm ki, 2005-də çevriliş hazırlanır. Müxalifət Əli Sana, Fərhad Əliyev və digərləri uğrunda AXCP ilə müsavatın davası başladı. İlham Əliyev də seyr etdi ki, əgər bunları əlavə Ramin Usubov həbs olunsa, ya kimlərsə də uzaqlaşdırılsa, bunlar o tərəfə keçəndən sonra İlham Əliyev kim müdafiə edəcək? Heydər Əliyev Rusiyanın proyekti deyil idi. Rusiyanın proyekti Sürət Hüseynov, Rəhim Qaziyev, Ayaz Mütəllibov üçlüyüydü. Heydər Əliyev zorən hansısa güzəşlərin getməyə məcbur oldu. O cümlədən Ramiz Mehdiyevin general qubernator kimi işə götürmək. Hamı bilir ki, Heydər Əliyev daxilən Ramiz Mehdiyev ömrü boyu nifrət edib. Ona görə ki, Heydər Əliyev politbürodan çıxanda onun birinci satan Ramiz Mehdiyev olub. Heydər Əliyev siyasi meyiddir, Ramiz Mehdiyev olub. Siz bugün baş veren, mümkün baş veren prosesler bilmirsiniz. Ramiz Mehdiyev haradansa güc almasa, ilham almasa, 82 yaşında bu kadar günah sahibi olan bir şəxs çıxıb meydan oxuyar indi, heç kim benden incimez. Ona göre ki, ben Azerbaycan'da 31 ili çok şey görmüşüm. Söz alan verilişin əziz izləyiciləri, bugün sizinlə yenə bərabərik və studiyamızın qonağı statusları bir mənalı qarşılanmayan keçmiş vəkil və hüquqşünas Aslan İsmailovdur. Yazılarına müxtəlif reaksiyalar gəlir. Bəzi yazılarını çox bəyini topluyor, bəzilərində biz bunu o qədər görmürük. Müxtəlif demokratik sektorun müxtəlif düşərgələrindən çox fərqli düşüncələr onun haqqında. Onu bugün studiyaya çağırıb, sualları birbaşa özünə soruşub, cavabları özündən almaq istəmişik. Aslan müəllim, xoş gəlmişsiniz. Sağ olun. Suallarımız olacaq sizə. Əslində, 3 sualım var. Bunları uzun olduğu üçün, üçün də birdən soruşmayım, icazənizi bir-bir soruşum. Necəsiniz? Bir də onları bura yazmışam, buradan oxuyacaq, mən adətən yazdığım sualları oxumuram. Qeyd etdim ki, sizi cəmiyyətdə bir mənalı qarşılamırlar. Hətta eyni kəsim, bir gün bu cür, başqa gün, başqa cür qarşıladığını biz görürük. Ümumiyyətlə demək olar ki, siz Prezident İlham Əliyevi müdafiə edirsiniz. Amma bəzdən tənqidi yazılarınızı görürük. Orada Prezidentin adını çəkmədən hakimiyyəti tənqid etdiyinizi görə bilirik. Xüsusilə Prezidentin, məsələn, yaxın qohumu Fikrət Məmmədovu, Zakir Qaralovu, Əli Əhsənovu, əvvəllər, yəni Əli Əhsənov ilə hökumətin arası daha pis olmadığı vaxtlarda tənqid etdiyinizi görmüşük. Yəni, mövqeyinizi xalq dilə belə deyə bilərik, Prezidentin özü yaxşıdır, ətrafı pistir kimi bir mövqeyiniz var. Məsələn, 3 sentyabr tarixində yazmışdınız ki, islahat gecikir, bu belə bir xeyli tənqidlər orada qoydunuz. Cahangir Əsgərovun məsələsini yazdınız, Azərəftə yolu məsələsini yazdınız və dediniz ki, artıq siz belə islahatlara artıq inanmayacaqsınız. Anar Ələkbərov ziyalılarla görüş keçirmişsiniz, sizi də ora dəvət elədi, yəni sizi də haradasa hesablaşırlar sizinlə demək olar. Şəxsən mən özüm Prezidentin bu qədər zəif olduğuna inanmıram. Yəni Prezidentin islahat keçirmək istəyib də bunu keçirə bilmədiyinə inanmıram. O istənilən icra başçısının naziri konstitusiyaya görə və qanunlara görə vəzifədən çox rahat şəkildə azad etməsi mümkündür. Sizin hələ də fikriniz budur ki, bugün belə Ramiz Mehdiyevin komandası islahatlara ciddi əngəl törədir. Bax, sizdəki bu inam hardandır, yaxud məlum? Başlayaq başlandan. Birinci Fərhad var. Mən sosial şəbəkədə fəaliyyətimə başlayanda, mən dəfələrlə yazmışam ki, mən bəyənmə, nə bilim, paylaşma, toplamağa görə heç vaxt fikir bildirməyəcəm.
Və bir neçə dəfə də mənə belə kütləvi iradə olanda da demişdim ki, heç kim məni tutduğum yoldan çəkindirməyə çalışmasın. 10 milyon mən həqiqət bildiyimə yox desə, mən həqiqət bildiyimdən geri duran deyiləm. Ona görə mənim üçün, əlbəttə mən şərhlərini oxuyuram, ona görə oxuyuram ki, mən özümü ilahi ədalət hiss eləmirəm. Mənim də hansısa nöqsanlar ola bilər, gördüyümü oradan götürürəm, bəzi məlumatlar alıram. Dünya görüşümdə mənim artıq düzəliş etmək gecdir. Ona görə ki, bugün çoxları deyək, irəli sürdüyü fikirləri mən 30 il bundan qabaq demişəm. Mən çox təəssüf eləyirəm ki, bugünlərim Azərbaycan cəmiyyətindən çatışmayan cəhəti hassa fikri eşidib dərhal ona inanıb onu təbliğ etməkdir. Bizim cəmiyyət olaraq, fərd olaraq insanlarımız eşitdiyi fikri analiz edib, müqayisə edib, heç olmasa yüngülcə onu yoxlamaq istəmirlər. Yəni, bu qədər təmbəldir. Və mənim situasiyamda problemim həm də ondan ibarətdir ki, uzun müddət sosial şəbəkədə mənə qarşı Əli Həsanov, Ramiz Mehdiyev tandemi qara yaxma kampaniyası aparıbdır. Və mən baxıram ki, bu yalan nə qədər yalandır, nə qədər həyasızdırsa da o qədər tez-tez təkrarlanır. Məsələn, bugünün özündə də yüzlərlə dəfə məlumat versəm də mənə deyirlər ki, Aslan İsmailov Sumqayıt hadisələrinə görə Əhməd Əhmədovun güllələnməsində iştirak edib. Hərçənd ki, mən Əhməd Əhmədov işindən heç bir xəbərim olmayıb. Aslan mənim, onlar geridə qalıb. Bizə də, mən deyək, yəni, Moskvada olub, xəbərim yoxdur, amma bugün də onu tirajlayırlar. Mənim ona görə həmin o təşkil olunmuş tənqidi fikirlərə fokuslanmaq fikrim yoxdur. Mənim öz dünya görüşüm var. Gördüklərim var və mən bugün dediyimi tək bugün deməmişəm, mən hələ 98-ci ildə, indi bu günlərdə sadəcə vaxt eləyib arxivimə girə bilmirəm. 98-ci ildə Ramiz Mehdiyev və onun yeznəsini haqqında dələduzluqda iddiam eləyib, mətbuat konferansı keçirmişəm və bu manşetə çıxarılıbdır. Onlarla dəfə, indi çoxları bir Ramiz Mehdiyev və Əli Həsənov haqqında yazırlar. Onlarla dəfə bunların haqqında mənim bunların at oynatdığı vaxtı iddiamlarım olub, özü ciddi iddiamlarım olub. Aslan müəllim, sualımıza qayıdaq, çünki vaxtımız çatmayacaq. Mən başqa suallarım da var. İndi qayıdıram yenə. Mən prezidenti zəif saymıram. Sadəcə, mən prezidentin üzvə gəldiyi qüvvəni görürəm. Mən üzvə gəldiyi qüvvə ölkə daxilində və mən əminəm ki, indi mən bilmirəm, prezident hansı fikirlə həmiş o 5-ci kolonu tez-tez təkrarlayıbdır və bunu müxalifət özlərinə götürür. Mən hesab edirəm ki, müxalifətin gücü həqiqətən 5-ci kolona nisbətən sıfıra bərabərdir. Əsas güc 5-ci kolondur. Ölkə daxilində uzun illər 94-cü ilin sonundan Rusiya tərəfindən Heydər Əliyevə diktə edilib aparata rəhbər təyin olunmuş Ramiz Mehdiyev və onun gücü, Əli Həsənov onun gücü. Bu dəqiqə mən indi çox şey ad-vad demək istəmirəm, amma yazılarımı oxuyanlar onlar gözəl bilirlər. Ramiz Mehdiyev situasiyasında bəllidir, yəni onu mən yenə deyirəm də, indi ümumi... Məncə onları hamı satar. Yəni ümumi... onların dəstəkçiləri də çox əqidəli insan olmadığına görə, az bir hədə olduğu olan kimi onları satacaq. İndi görün nədir. Mən sizə bir şey deyim də, bugünlərim Ramiz Mehdiyevin tənqidinə girişən, deyək o Rauf Arif oğullar və digərləri, mən sizə əmin eləyirəm ki, sabah vəziyyət dəyişsin, olur olacaq yenə Ramiz Mehdiyevin tərəfində. Ona görə ki, bunlar işlədiyi kütlə, bunların komandasında, axı əqidə ətrafında bunlar toplaşmamışdı. Nə Ramiz Mehdiyevin, nə Əli Həsənovun ətrafında əqidə, dünya görüş ətrafında toplaşan olmamışdı. Mənfəət əsasında toplaşıblar. Hamısı mənfəətə görə. Yəni, bunlar hamısı... Mən nə üçün indi bugünlərim o üstümə gedirlər də həm də nəyə görə? Ona görə ki, mən bugünlərim, bilirsiniz, yarımçıq işin tərəfdarı deyiləm. Əli Həsənov azad olundu, Ramiz Mehdiyev azad olundu, bitdi yox. Bunların dəstələri iş olunmalıdır. Bunların hesabına varidat toplanmışların həmin o varidat əlindən almalıdır. Necə olur? 20 illər boyu bizdə Hikmət Sabiroğlu var, Fəxri Uğurlu var, Aydın Caniyev var da onlarla istedadlı jurnalistlər acından ölürlər, mənzilləri yoxdur. İki cümləni bir-birinin ardınca tuta bilməyən jurnalistlər evlər alıblar.
Fəxrəddin Əliyev. Aslan müəllim. İcra başçısı. Mən gəlirəm indi yenə həmin o suala. Nə üçün prezidentlə bağlı? Mən bu gün prezidentin qarşı-qarşıya durduğu qüvvəni görürəm. Və bu qüvvə tək Azərbaycan daxilində deyil. Xarici başa düşdük. Ona görə də və bu günlərim deyək prezidenti qoruyacaq. Ölkədə tam, məsələn, mənim əmin olduğum, bu günlərim əmin olduğum qüvvə kimi, məsələn, müdafiə nazirini deyə bilmərəm, nazirini. Əmin deyilsiniz, prezidentin tərəfindədir. Bəli, əmin deyiləm. Əmin deyiləm ki, müdafiə naziri istənilən vaxtı Rusiyanın tapşırığını yerinə yetirib çevriliş edə bilər. Və bu çevriliş nə? Tək, bilirsiniz, indi dünya-dünya deyil ki, o Qaddafi dövrdə ölkə zabitlər yığışalar, saray alalar. Bunlar insanları qaldırırlar. İnsanları qaldırmaq üçün də bunların əlində bütün şərait var. Bugünün özündə də icra başçılarının 90% Ramiz Mehdiyevin qadırlar. Yəni, baxın, o sualıma gəlirsiniz. Prezident, icra başçıları niyə deyə? Bunların korrupsiyaya batdığı hamı çox gözəl bilir. DTX tutub bir neçəsini, amma bir şey dəyişmədi. Sizin bir mövqəniz var ki, prezident fevral ayında yaxşı seçki keçirmək istəyirdi. Ramiz Mehdiyevin köylə komandası ona imkan vermir. Biz bilirik ki, bu seçkili saxtakarlığın başında icra başçıları dayanır və onların əlbir olduğu MSK və onun sədri dayanır. Yəni, prezident Ramiz Mehdiyevə tabi olmaq. Yəni, prezident deyirsiniz, Ramiz Mehdiyev indi yoxdur. Prezident nə qədər, o qədər zəif midir ki, bunları vəzifədə alır? Söhbət zəiflikdən getmir. Bilirsiniz, söhbət ondan gedir ki, mən suverenliyi qoruyum, aranın qarışmağının qarşısında ola biləcək riskləri ötüşdürüm və istəyimi yerinə getirim. Aparmı o nöqtəyə, islahat nöqtəsi? Yəni, belə deyək, hakimiyyəti də itirmək istəmir, başa düşüləndir. Hakimiyyətdən getmək ölkənin xaosu yuvarlanmasıdır. Bu günlərim mənim prezidenti müdafiə eləməyim, Fərhad mənim, tək prezidentə görə deyil. Siz başqa bir figur deyin ki, bu gün ölkədə stabilliyi təmin edə bilir, hansısa müsbət addımlar ata bilər. İkinci bir elə var qüvvə. Yox, mən sizə deyim də, bugünkü vəziyyətin belə olmasında Ramiz Mehdiyev daxil olmaqla prezident və onun komandasının məsuliyyəti var. Bəli. Razısınızmı məsələn? Bəli. Ölkədə siyasi institutlar formalaşma bilməyib. Mən prezident İlham Əliyevi... Formalaşan da görünə deyim, Fərhad mənim. Baxın, siz o başqalarından qat-qat savadlı adamsınız. İcazə verin, fikrimi tamamlayın. Mən başa düşdüm dediyiniz fikri. 98-ci ilə qədər, ən azı siz o hadisələri yaşamış adamsınız da, siz hiss edirdiniz ki, addım-addım, məsələn, mətbuatın inkişafına yol açılırdı, deyək, senzora götürüldü, sahibkarlığın inkişafına yol açılırdı, lisenziya qaydaları ləğv olunurdu. 98-dən sonra Heydər Əliyev xəstələndi, zəiflədi. 2001-2003-ə qədər Heydər Əliyev faktik olaraq dövlət idarəçiliyində iştirak eləmədi. İştirak eləyən Ramiz idi. Bax, həmin müddətdən siz o, deyək, mənzərəni gözünüzün önünə gətirin. Mətbuatın məhv olunması prosesi başladı mı? Qeyri-hökumət təşkilatlarının məhv edilməsi prosesi başladı mı? Sahibkarların, siyasi partiyaların bunun hamısını həyata yetirən Ramiz Mehdiyev idi. İlham Əliyevin sadəcə bunun qarşısında duruş gətirmək imkanı yox idi. Yəni təcrübəsizdir deyirsiniz. Təcrübə ilə deyil, güclə bağlı. Güc 2005-ci il yadınızdadır. Hacı Məmmədovun dəstəsi fiş olunanda. Onda nə baş verildi? Hacı Məmmədov həbs olundu, idarə rəisləri həbs olundu, baş idarə rəisi həbs olundu. Müavinlərə artıq Ramin Usubova gələndə Ramin Usubov çıxdı, təhdid etdi faktik olaraq. Ona qədər də həbs olundu İqtisadi İnkişaf Naziri Fərhad Əliyev, həbs olundu Əli İnsanov. Mən bu gün qətiyyətlə deyirəm ki, 2005-də çevriliş hazırlanırdı. O məsələni bilirik. İndi bilirik, bəs cəmiyyətə bunu izah etmək lazım. İlham Əliyev 2005-ci ildə nəsə etmək istədi. Amma Əli İnsanov, Fərhad Əliyev bu dəstə həbsə atılanda müxalifət hansı yol tutdu? Müxalifət Əli İnsanov, Fərhad Əliyev və digərləri uğrunda AXCP ilə müsavatın davası başladı. İlham Əliyev də seyr etdi ki, əgər bunların əlavə Ramin Usubov həbs olunsa, ya kimlərsə də uzaqlaşdırılsa, bunlar o tərəfə keçəndən sonra İlham Əliyev kim müdafiə edəcəkdi? Elə bir qüvvə var idi. Mən bir şərhimi verim, sonra iki sualımı da oxuyum. Mən qorxuram ki, vaxtımız çatmaz, hamısına cavab verməyə. Yaxşı mı? Onlar icazə edirsiniz. Deməli, baxın, mənim görüşüm budur. İlham Əliyev parlament respublikasında
başnazir olsaydı, mən heç vaxt bundan göre tənqid etməzdim. Təbii ki, azad seçki olmaq şərtidir. Azad seçki olsun, partiyalar yarışsın, vətəndaşı kim dəstəyini alsa gəlsin, 30 il, 40 il hakimiyyətdə qalsın, Parlament Respublikası deyə bir institut var, orada müəyyən bir hakimiyyətlər bölgüsü var və müəyyən bir azadlıq sahəsi var vətəndaş üçün. Amma prezident respublikalarında prezidentin bu qədər müddət hakimiyyətdə qalması doğru deyil. İstər özü, istər ətrafındakiləri müddət bir formada bu vəziyyətdən suistifadə etdiyini tarix, insanlıq və siyasət tarixi sübuta yetirib. Yəni biz bu təkər ricad etməyə ehtiyacımız yoxdur. Növbəti suallarımı da sizə oxuyum. Siz də... Mən bu sözünüzü olan bir balaca əlavə edib. Buyurun, buyurun. İki strok onda olur ki, və həqiqət belədir. Onun üçün istənilən, deyək, prezidentlərin, hökmdarların hamısının taliyinə baxın. İki strokdan sonra onların artıq deformasiyası gedir. Profesionallə deformasiya belə bir şey var. Yəni, peşəkar deformasiyası, anlayış var. Yəni, bir vəzifədə insan bir müddət qalanda... Qalandan sonra artıq o itirir, sayıqlığını itirir, peşəkarlığını itirir və ilaxır. Amma axı bizim... Seçki oldu, Elçi bəy seçildi, elədir. Elçi bəy kim yıxdı? Rusiya yıxdı, elə. Və ondan sonra Azərbaycan daimi Rusiyanın tərkibində oldu. Onu hamınız bilin. Sizdən də xarş edirəm, bilin. Və 93-cü ilin sonunda Ramiz Mehdiyev oraya belə gəlmədi. İndi bir gün çoxlar deyir ki, 6 rayonu Heydər Əliyev təhvil verdi. Bəli, 6 rayon Heydər Əliyevin dövründə zəbt olundu, işğal olundu. Rusiya işğal elədi. Nə üçün? Heydər Əliyev Rusiyanın proyekti deyil idi. Rusiyanın proyekti Sürət Hüseynov, Rəhim Qaziyev, Ayaz Mütəllibov üçlüyüydü. Bunların içindən biri seçilməli idi. Ona görə rayonlar işğal olunduqsa Heydər Əliyevə xəbərdarlıq göndərilirdi ki, vəzifəni təhvil verir. Heydər Əliyev zorən hansısa güzəşlərə getməyə məcbur oldu. O cümlədən Ramiz Mehdiyevi general qubernator kimi işə götürməyə. Hamı bilir ki, Heydər Əliyev daxilən Ramiz Mehdiyev ömrü boyu nifrət edib. Ona görə ki, Heydər Əliyev politbürodan çıxanda onun birinci satan Ramiz Mehdiyev olub və bütün onun ətrafında birləşmək istəyənlərə xəbər göndərib deyən ki, Heydər Əliyev siyasi meyiddir, Ramiz Mehdiyev olubdur. Heydər Əliyev belə bir adam öz xoşunla yanında saxlayardı. Aslan əlim, hər kənd Ramiz Mehdiyev deyib ki, Prezident İlham Əliyev mənə ordin verib. 2019-cu ildə. Nə üçün verildi, bəlli deyil. Sakitləşdirmək üçün. İndi bəli, hələ, o cür düşünmək mümkündür. Mən suallarımı icazənizdə oxuyum. Xeyli yazın və çıxışlarınızı Ramiz Mehdiyevin xarici ölkənin dəstəyini almaqla və xalq cəbhəsi ilə sövdələşməyə getməklə ölkədə bir çevriliş, bir inqilab etdirmək istədiyini demişsiniz. Və hakimiyyət də bu tezcəsində ciddi aldığını biz görürük. Necə? Ramiz Mehdiyevi vurur, cəbhə fəallarını həbs eləyir. Məsələn, Rusiyanın adamı ola biləcək şəxslərin həbs olunduğunu biz görürük. Yəni, məsələn, Rəhim Qazif həbs olundu, İldar Həsənəv həbs olundu. Amma mənim qənaətim budur ki, Daxili İşlər Nazirliyi, güc strukturları bu cür çevrilişə və inqilaba dəstək vermədən və yaxud Müdafiə Nazirliyi belə bir şey etmək mümkün deyildir. Siz haradasınız o əminliyiniz? Yəni, mən belə görürəm mən. Mən indi görsürəm eləyəm də. Prezident Rusiya ilə bağlı konkret fikir qoydu ortaya. Putinə zəng elədi, dedi ki, Ermənistana silah verirsin. Doğru. Bundan sonra prezidentin köməkçisi, o da çıxış elədi, daha sərt ifadə işlədi. Bu ölkənin başnaziri var. Onun fikrini eşidibsiniz. Başnaziri. Ələsədov eşidibsiniz, yox. Yox, eşitmədim. Başnazirin muavini Yaqub Eyibov. Eşidibsiniz. Yox, eşitmədim. Başnazirin muavini Ələsədov eşidibsiniz. Amma onlar zaten danışmırlar ki zaten. Nə deyirəm? Söhbət dövlətdən gedir. Əli Əhmədov iki dəqiqədən bir danışır. Bir cəbhəsinin tutulmağını Əli Əhmədov fikir bildirirdi. Nə oldu indi? Dili gödəkdi. Götürün parlamenti. Parlamentin spikerinin səsini eşidibsiniz? Yox. Muavimlərinin səsini eşidibsiniz? Acil Əliyevdən sabahı. Onlar zaten danışmıyor. Mənim üçün bunlar göstəricidir. Mənim üçün göstəricidir. Ona görə ki, bunlar da hələ Rusiyanın burada gücünü və kadr potensialını bildiyindən sunurlar. Mən əminəm, indi İlham Əliyev onu demir, prezident. Amma əminəm ki, Heydər Əliyev olsa yadınızda da onun bir fikri var idi. O çətin dönəmlərdə 93-cü il, 94-cü, 95-ci çevri şərəfələri. O icrası İranda nə deyirdi? Mövqə qoyun ortaya. Mövqənizi bildirin. Yaqub Məmmədovun Milli Məclisdəki çıxışı yadınızdadır, yəqin ki.
Yadınızdan müraciət elədi, dedi ki, hər hansı bir neçə kreslada oturubsunuz. Mən bütün əminliklə sizə deyirəm. Ən üst qat hakimiyyətdə olanlar bir neçə kreslada oturubdur. Və ona görə suskundururlar. Siz bugün baş verən, mümkün baş verən prosesləri bilmirsiniz. Ramiz Mehdiyev hardansa güc almasa, ilham almasa, 82 yaşında bu qədər günah sahibi olan bir şəxs çıxıb meydan oxuyar indi. Yəni onu dinlədikcə başa düşürsən ki, bu bir nömrəli müxalifətdir. Amma bütün o dedikləri yoxdur. Hamısının başında duran Ramiz Mehdiyev olubdur. Mən, nə üçün mənim bugün haqqım var? Hamıdan çox mənim haqqım var bugün onu deməyə. Ona 98-ci ildə onu... 98-ci ildən bugünə demişəm. Mən çox istəyərəm ki, icraçılar mənim Ramiz Mehdiyev 2014-cü ildə məktubum var. Oxusunlar orada bənd-bənd. Bugün baş verənləri mən yazmışam ki, Ramiz Mehdiyev. Ramiz Mehdiyev o dövrdə iki dəfə dalva-dal bir manifesti, nəyinsə də bir vicdanın manifestinə belə bir yazısı oldu. İkinci də yenə bir dalva-dal iki yazısı oldu Azərbaycan qazetində. Onu mən oxuyub şoka düşmüşdüm ki, mən indi büyünlərim o yaramazların bəziləri oradan statları götürüb deyirlər ki, Aslan İsmaila Ramiz Mehdiyevi müdafiə edib. Mən yazıram ki, Ramiz müəllim, sizin o məktublarda, ölkədə olan biabırçılıqları göstərdiyiniz kimi detallı, ağıllı, təsdiqli heç bir müxalifət lideri göstərə bilməz. Amma demişəm, başqalarına fərqli olaraq, mən gözəl bilirəm ki, o sərt tənqid eləmişdi elm sahəsini, kütləvi informasiya vasitələrini, kadr olmamazlığını, ziyalığı. Mən onda demişdim ki, bunların hamısını birbaşa sizin təbiçiliyinizdə. Və bunu da çox uzaq çəkmədi, göstərdi. Mikail Cabbarov təhsil naziri təyin olundu, elədi. Ramiz Beytevin gücünü bilmək istəyirsiniz. Mikail Cabbarov kim təyin eləmişdi? İlham Əliyev. Birinci cavan kadr və həm də bilirdi ki, o həmin dövr İlham Əliyevin o istəyi idi ki, islahata addım atsın. Mikail Cabbarov getdi. Təhsil sahəsində korrupsiyanın mənbəyi rayon təhsil şöbələridir. Mikail Cabbarov əmr verdi, ləğv elədi. 10 gündən sonra onu kim görə oxudu? O məsələni bilirəm. Yox, siz bilirsiniz, mən istəyirəm oxucular da bilsin. Dinləyicilər də bilsin ki, Ramiz Mehdiyev o qudrət sahibi idi ki, Mikail Cabbarov geri oxudurdu. Vətən, indi hərbi səfərbərliklə bağlı. 3 və 4 il bundan qalaq prezidentin fərmanı çıxdı. İndi yadımdadır, kimisə sərəncəmlə təyin elədi. Nə oldu sonra? Nə oldu sonra Fərhad Məlim? Geri xundu da fərman. Yəni, prezident, mən onu çox gözəl başa düşürəm. Özləri, tam səmimi sizə deyirəm. Son sualım soruşur. Bizə də xarşəyi fərhəd mən. Yəni, prezident hamıya, ən azı bu ölkənin ziyallarına bir-bir çağırıb deməlidir ki, vətəninizi qoruyun, dövlətinizi qoruyun. Və siz, mən, həqiqətən siyasi alverə, iqtisadi maraqlara qulluq eləməyən dövlətini, vətənini, xalqını düşünən, bunu hamısı görməlidir, buna çağırış lazım deyil, buna vicdan lazımdır. Vicdan lazımdır ki, deyilə ki, qardaş, vətənimiz, suverenimiz təhlükədədir. Ramiz Mehdiyev dəstəsi 5-ci kolonu Rusiya, İran al çəkmir. Siz sakit durmuyun. Bir sualım olacaq, axırıncı sualımdır. Haradasa təhərəldə 5 dəqiqimiz var, gələ bunu cavablandıraq. Aslan müəllim, siz dediyiniz şey məntiqlidir, amma yenə məni inandıra bilmədiniz. Mən sizə açıqdayım. Mən hələ də prezidentin sizin dediyiniz qədər zəif olduğunu düşünmürəm. Korrupsiya məsələsinə gələcək. Söhbət zəiflikdən getmir. Korrupsiya məsələsinə gələcək. Korrupsiya məsələsinə. Məsələ, baxın, təzəlikcə korrupsiyaya qarşı bir mübarizə komissiyası var. Ona yeni üzvlər təyin olundu. Baş prokurorun orada olmadığını gördük filan. Mən bu islahatlara inanmıram. İnancım subyektivdir, qərəzli deyiləm. Niyə? Mən nə vaxt buna inanacaq? Mən görsəm ki, məmurların gəlir və əmlak bəyannaməsinin formasını Nazirlər Kabineti təsdiq elədi. Görsəm ki, dövlət satın almaları internet üzərindən müsabiqə nəticələndi. Suni intellekt tərəfindən, bunu görsəm. Rəqabət məcəlləsinin qəbul edildiyini görsəm, mən deyərəm ki, ölkədə islahat başlayıb. Yəni, korrupsiya qarşı mübarizə var. Bunu görməyəcəyim günə qədər bu islahat söhbəti sırf bir komediya və göz boyamaq. Yəni, anladım sualını. Prezident və onun komandası. Məsələn, sizin də görüşdünüz Anar Ələkbərov. Bəli. O qədər acizdirlərmi bunu edə bilməmək qədər, bilməyəcək qədər? Mən görürüm, sizə nə deyim? Heç kim məndən inciməsin. Ona görə ki, mən Azərbaycanda 31 ili çox şey görmüşəm.
Ve 31 yıl daimi baş verenler elə bil ki, axı mən kənardan gəlmişəm, burada olanlar görür. Mən onlarla, yüzlərlə fəal adama inanmışam ki, bəli, vətən, dövlət. Axı mən Rusiyada yaşamış adam 15 il, gəlib bura tamam yad bir yerə düşmüşəm. Və bunların hər birində bir balaca vəzifə görən kimi dəyişdiyini görmüşəm. Pul görən kimi dəyişdiyini görmüşəm. İllərlə bu xalqın əxlaqını bozublar. Son 25 ili Ramiz Mehdiyev bunu artıq sistemə tərbiyə vasitəsinə çevirdi. Uşağı uşaq bağçasından, məktəbdən, universitetdən rüşvət alıb rüşvət yerməyə öyrəndi. Mən sizə əminəm ki, islahat istənilir. Tam razıyam sizlə ki, buna islahat demək olmaz. Buna mən islahata giriş deyirəm. Ona görə ki, mən gördüyüm bir neçə şəxslər var, hansı ki rəhbərliyə gətirilib. Onlar da israrlıdır, çıxışlarından, hərəkətlərindən. Mən ad-bad indi çəkmək istəmirəm, onu görürəm. Sadəcə, onun yuxarıdan aşağıya qədər, mən bu yaxında deməyəcəm, bir nəfər vəzifə sahibindən görüşdüm, yuxarıdan bir tapşırıq düşür aşağı. Gedib son nöqtəyə icra çatanda tamam əks deyək, şeydə olur. Vəziyyətdə, mahiyyətdə olur. Ona görə bugün bu islahat mən nə üçün tələsdirirəm? Bəli, kadrlarda səhvlər olacaqdır. Təyin eləyəcəklər, rüşvət alacaq. Rüşvət alacaq, tut. Tut. Çox ehtiyatlı gedirlər. Bax, mən onu da, bircə dəqiqə, bax, çoxları bir Azərbaycanda dəb düşübdür. Aslan İsmailov nalamıxa çalır. Əzizlərim, siz yazılarımı oxuyun. Nalamıxa çalmaq nədir? Mən bir balaca ışıq gələn yeri görən kimi təqdir edirəm. Hakimiyyəti və bu sahədə olanları ona tətikləmək istəyirəm ki, bax, bu yaxşıdır. Xalq sizə sağ ol deyir, buna gedin. Pisi görəndə mən tənqid edirəm. Necə olmalıdır? Ya bolşevik olmalı, ya menşevik olmalıdır. Bu bolşevik şuurundan biz keçməliyik. Və bugünlərim Azərbaycana ən dəhşətli zərbə vuran həmin o milli şuranın tutduğu bolşevik şuurlarıdır. Ya bizdənsə, ya düşməndənsə. Mənə bugünə qədər kimin adamı deyək qovmurlar da, hansısa bu klanlarla bağlı Fərhad mənim üzr istəyirəm. Mənim elə bir klan varmı ki, onun hansısa üzvünə mən toxunmuyum? İndi dediniz ki, Fikrət Məmmədən. Aslan mənim, vaxtımız sona çatdı, çox özür dilerim. Bizim adətini verilmiş 15-20 dəqiqə olur, yarım saatı çatdı bu. Biz bizim islahat həqiqi mənada o vaxt olacaqdır ki, biz hər, mən demirəm ki, 10 milyon. Heç olmasa 10 min ölkədə olan o üst təbəqə bunu anlayanlar hakimiyyətə buna dəstək verib və ona tətkiləsə, məni kimi mövqə tutsalar, mən sizə əmin eləyirəm ki, 1000 nəfər ictimai həyatda məsəl, məni kimi adam olsa, islahatlar görməz olacaq. Ki, yəni, müəyyən təbəqə sayda insan, ziyalı insan, opinion maker dediyimiz qənaət öndərləri, öz fikrini ortaya qoyanda bu həm ictimaiyyə təsir göstərir, bu həm siyasi elitalara məcburi şəkildə təsir göstərir. Kaş dediyiniz həqiqət ola. Və mən də çox ümid edirəm ki, mən inanmadığım fikri heç vaxt söyləməmişəm. Deyirlər ki, ümid sonunda ölür. Mən də ümid edirəm, amma görə bilmirəm hələ o cür. Yəni, əslində, baxın, mən də istəmirəm ki, hər şey baltalayıb atan bir mövqədə olum. Deyirəm ki, Prezident İlham Əliyev islahat edəcəksə... Mən bircə dəqiqəlik üzr istəyirəm. Bax, sən çoxları deyir ki, tutmalıdır hamını Prezident. Tutmalıdır, bəli. Bax, 70-cə başçı, 12 nazirdir, 15 naziri. Tutmaq olar. Azərbaycanda, Fərhad, elə sistem qurulubdur ki, bir JEK müdürünü çıxandıranda hamısı qoğu məqrəbə ölkənin yarısı silkələnir. Aslan mənim, hüququn üstünlüyünü təmin edəcək siyasi lider qohum əqrabalığa baxmadan bu qətiyyətlə bunu həyata keçirməlidir. Mən ümid edirəm ki, Azərbaycan bir gün belə bir lider... Onda ən azı bir ay ərzində ən azı 1 milyon həbsxanaya dolmalıdır. 1 milyon həbsxanaya ehtiyac yoxdur. 1 milyon, mən sizə ümid edirəm. Düz deyirsiniz, cinayətkarların sayısı o qədərdir ki, 1 milyonda tutsanız, bəlkə bəs eləməz, razıyam. Amma müəyyən nöqtələrdə insanları dənlənsə, əllərindəki alınsa və təbii ki, bu, ümid edirəm, daha uzun effektdə gedəcək. Əziz iləyicilərimiz, bugün biraz verilmiş uzun çəkdi. Studiyamızın qonağı Aslan İsmailovdur. Ölkədə çox danışılan və real həyatda gördüyümüz məsələlər barəsində bugün danışmağa çalışdıq. Ümid edirik ki, ölkəmizi həqiqətən vətəndaşın azad olduğu bir mühitdə yaşayacağı günləri görəcəyik. Bunu gətirəcək qüvvənin kim olması məncə heç vaxt önəmli deyil.
Yeter ki ölkəmizdə demokrasiya bərqərar olsun, hüququn üstünlüyü bərqərar olsun, vətəndaş azad bir mühitdə yaşasın. Bizi izləməyə davam edin, kanalımızı bəyənin. Yenə görüşmək üzrə, sağ olun.